Elə bir kənd, elə bir ev yox ki, oradan şəhid və ya da şəhidin yaxını çıxmaz. Məhərim o bülbü, bu adı görməsin, amma döyüşdə bu adını gördüm. Bozavət rayonun Hadrut qəsəbəsində şəhid oldu. Onun döyüş yoldaşlarının, yaxınlarının, silahdaşlarının dilindən çıxan kəlmələri deyirəm sizə. O qədər əskərinə, zabitinə, öz ordusuna, öz elinə, obasına bağlayıb. Bu iki gün elə burada bu əhalini, bu zamatı öz başına yığan da, öz ocağını yığan deyir o şəxs. Allah təmin şəhidlərə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah qalan ordumuzu qorusun. Bizi isti soyuq demədən, onun silahdaşları, onun mənəviyyət dostları, yoldaşları indi bu dəqiqə bizi